göstərməlidir ki, gözü tox olsun uşağın. Gözü toxluq çox mühümdür. Məhəbbətlə o qədər təmin elə, dolsun, daşsın. Heç nə də onu yoldan azdırmaz. Əxlaqsızlığın, tərbiyəsizliyin əsas qaynağı ailədə məhəbbətin azlığıdır. Gedir məhəbbət dilənçisinə çevrilir insan. Diqqət dilənçisinə çevrilir. Əl açır məhəbbət dilənir. Ona görə gedir olur əxlaqsız. Həmişə cəmiyyətdə nadürüst adamlar var, istifadə edir. Görür ki, bu məhəbbət acıdır, məhəbbət göstərir, torra salır onu. Məhəbbətlə təmin olunan heç zaman fəsada tərəf getmir. Bütün cinayətlərin əsası, axtarın cinayətkarların əksəriyyətinin ailədə məhəbbət görməməsinin nəticəsi. Ailədə belə olanda Allahla da münasibət bu müstəvidə olur. Onda gözü tox olur, bəndəlik gözü toxluq sevir. Allahın məhəbbətini o qədər hiss edir ki, dünya nə qədər naz edir ki, gedişim dalacaq. Mən lazım olan məhəbbəti, rəhməti